Salam Azərbaycan xalqım. Hamınız ordumuza dəstək amacından çörəyinizi, suyunuzu götürürsünüz. Qadınlı, kişili, azadlıq meydanına. Azadlıq meydanı dağılır. Millət orada üsyan eləyir. Müdafiə Nazirliyinə, başqa rəisinə istefa çağırış eləyin. Hamı çörəyini, suyunu götürsün azadlıq meydanına. Azadlıq meydanı insanlarla dolub daşır. Bütün Bakının bütün istiqamətlərindən azadlıq meydanına hərəkətlər var. Azadlıq meydanı doludur. Xahiş edirəm, çörəyinizi, suyunuzu götürün azadlıq meydanına. Müdafiə Naziri istefa, Başqərargah rəisi istefa.